Belə dostlar, çoxdan da yorğunam. 2-3 həftədir ki, demək olar, istirahət eləmirəm. Avtomobillə bağlı olan işlər, proseslər, problemlər məni həddindən artıq yorurdu. Halımdan şikayətçi deyiləm, ancaq ki, istərsəmə istirahət lazımdır. Və bu arada gündəlik vloglarıma da vaxt ayıra bilmirdim. Bu gün nəhayət gedirəm. Kargo şirkətindən bir neçə kargom gəlibdi. O Listur sifarişindən sonra yeni bir Listur da sifariş elədim. 2 ədəd qonaq otağı üçün. Onların da qutu açılımını yəqin ki, elə gündəlik vlogların içində görəcəksiniz. Ayrıca bir video şəklində paylaşmayacağım. 2 ədəd Listur, səhv eləmirəmsə, 1 ədəd də tərəş maşını gəlibdi. Trendyolda indirim var idi. Demək olar ki, 3 ya 4 manata gəlibdi o tərəş maşını. Yəni, hər evdə lazım olur, xüsusən də oğlanların yaralı yeri. Boynun arxasıdır, gözün altıdır. İstənməyən tüylər, istənməyən tüylərin aradan qaldırılması üçün lazım olan tərəş maşını. Kargolarımızı götürdük. Studiyanı hazırlamışam. İndi yüngül qutu açılımı eləyək. Deməli, bir dənə tərəş maşınıdır Trendyoldan. Bu 20 TL mənə hədiyə vermişdilər. Onu sifariş edəcəm. İndi ətraflı videonun gedişatında qiymət barəsində danışacağım. Bir də 2 ədəd çılçırağıdır. Demişdim, birincisi yaxşı çıxsa, o birisiləri də sifariş edəcəm. Etmişəm, gəlib. İndi isə keçək qutu açılımına. Deməli, başlayaq bundan. Bu nədir? Tərəş maşınıdır. Trendyol mənə 20 TL balansımı hədiyə vermişdi, mən də onu dəyərləndirdim, istifadə elədim. İndirimlə bu mənə gəlib çıxıb 12 TL, bizim bundan 2.50 qəpik eləyir hardasə. Kargosu isə özündən bahadır, 3 dollar, bizim bundan 5.10 qəpik. Belə, birinci bunu açaq, sonra keçək çılçırağa. Təbii ki, ilk növbədə sarı bıçağımız, məşhur sarı bıçağımız. Belə bir şeydir, əl boyda. Deyəcəm ki, Tay sıqıdır, amma Türkiyədən gəlib, hər nə sıqıdırsə, baxaq. Dən asımırı. Gücü yaxşıdır. Deməli, tərəş maşını bu şəkildədir. İşə salma düyməsi bir ədəd işlədi. Bu da ellərin uzunluğunu müəyyən etmək üçün önə və arxaya itələmək olur. Buradan şarj başlığıdır, buradan şarj olunur. Firma Safir. Mənşəyə bilinməyən 100% firmalardan biridir. Ancaq iş görək, səsindən yəqin ki, hiss eləyirsiniz. Belə qutuda başqa nə var? Bir dənə təlimat kitabı. Qardaşım demiş, bunu özünüz oxuyarsınız, mənim vaxtım yoxdur bu da oxumağa. Bir ədəd düşləri təmizləmək üçün olan fırça, dişləri yağlamaq üçün yağ, şarj etmək üçün kabel. Bu qədər, keçək ikinci paketimizi. Deməli, paketimiz bu şəkildədir. Diqqat, kırılacaq eşya. Birinci çılçırağı sifariş etdikdə, çılçırağ gəldi bizə çatdı. Çox qəşəng video kanalımda var, girib baxa bilərsiniz. Ancaq defekt bir parçası çıxdı, o da olur. Yəni, zavod malıdırsa, fabrikdə müəyyən rezbə səhvləri ola bilər məncə. O qədər də böyük problem deyil. Bu çılçırağ 2 ədəddir hal-hazırda. Bu paketin Azərbaycana çatdırılması üçün çatdırılma şirkətinə 18 dollar, təxmini haradasa 30 manat civarında pul ödəmişik. Çılçırağın öz qiyməti isə 1 ədədi üçün 236 TL, bizim pulundan haradasa 49-50 manat edir. Belə, indi isə gəlin qutu açılımına keçək. Maşallah, dəyəsən hədiyədə göndəriblər bizə. İçindən birdən yoxluyuram ki, pul da çıxarır. Əllərinə keçəni yığıblar içindən ki, qırılmasın yüksək. Bir də bunun 1 kilosu budur da. Axır gəldik çatdıq çıçırağa. Bu tavana bəlkidilən hissə. Bu ikincisinin tavana bəlkidilən hissəsi. Bu dəmirlər. Bu dəfə artıq kabellər dəmirlərin içində gəlib. Keçin səfər belə deyildi. Özümüz birləşdirmişdik səhv eləmirəmsə. Yoxsa yadımda deyil. Bu birinin hissəsi. Bu da ikinci hissəsi. İndiki vəziyyətdə biraz əndirabadi görünə bilər, ancaq tavanda məncə qəşəng görsənməlidir. Şəklini qırağda, sağda, solda bir yerdə qoyacam. Paylaşacağım sizinle.
materialından danışmaq istəyirəm. Patron hissələri, gördüyünüz bu hissələr plastmasdır. Ancaq şəkildə dəmirə oxşuyur. Materialı qiymətinə görə yaxşıdır. Yəni deməzdim ki, çox yüksək keyfiyyətli materialdan hazırlanıbdır. Ancaq iş görə. Belə xoşbəxtəm öz avtomobilimə qovuşmuşam artıq. Uzun-uzun bir müddətdən sonra belə də yollara düşmüşük, davam edirik. Düşünürəm ki, bundan sonraki videolar maraqlı olacaq. Çünki çoxsu deyərdim ki, avtomobil yönümlü olacaq. Gündəlik vlog həvəsində olanlar isə biraz məndən inciyər yəqin ki, çünki daha çox avtomobilə üstünlük verəcəm. Bu həm öz maraq dairəmdədir, həm də düşünürəm ki, hər bir oğlan uşağı avtomobilə uşaqlıqdan elə maraq göstərir. Yəni, həmşə avtomobillərlə yatır, avtomobillərlə durur. Belə, görək başımıza nə gəlir. Hər kəsə salam. Videonun da adından gördüyünüz kimi qardaşım özünə yeni moped alıbdır. İndi gedirik onun qarajına. Görək moped nə vəziyyətdədir, nə edir. Qaraj Power-dayıq. Yeni bir gündür. Möhtəşəm dəyişikliklər olubdur. Daha doğrusu mənə xoş olan, bilməm biz sizə nə qədər xoşdur. Avtomobilimizin yığılması davam eləyəcək. Və qardaşımın bir sürpriz deməzdim, əslində bir yenilik eləyibdir. Özünə ikinci moped alıbdır. Mondial 125 ZNO. Evdə bilirəm, bilmirsiniz ya yox, bir dənə var bundan, krem rəngi. Bu da qırmızısını da bir dənə alıbdır. Yəni almaq deməzdim, əslində moped almayıb, özünə dərd alıbdır. Çünki mopedin arxa tərəfi gördüyünüz kimi yoxdur. Bütün karobka, motor falan hamısı sökülübdür, dağılmış vəziyyətdədir. Onların hamısını özü yığacaq. Bu da yəqin ki görsəyə, arxa tərəfidir mopedin. İndi gəlsin özü məlumat versin, bərbad vəziyyətdədir. Yəni bunu almaqdansa almamaq ondan yaxşı idi belə deyə. Amma usta xərcini özü çəkəcək deyə, ehtiyac hissələrini ancaq pul verəcək. O baxımdan ona sərf eləyib. Demək olar ki, Mondial 125 ZNO, 150 ZNO olan bütün mopedlərin ehtiyac hissələrini həm sifariş edə bilərsiniz burada, həm də ki usta işini Qaraj Power-da gördürə bilərsiniz. Niyə deyirəm eləyə bilərsiniz? Çünki bundan qabaq olan öz mopedində özü motoru söktü, özü yığdı, karobkasını da özü söküb, özü yığıbdı. Bilmirdi, söküb, yığıb, öyrəndi, bir iki dəfə də səhv elədi, təzdən söküb, yığdı. Yəni, indi tam əminliklə hər bir detalını, hər bir şeyini harada necə yerləşir, işləmə funksiyası nədir, hamısını bilir. Gözləyək gəlsin, ətrafını almaq versin bizə. Yəni incələmə gəlsin. Burada bu yandırıb söndürən knopka start üçün sürət göstəricisidir. Benzin şkalası, sağa sola dönmə və qabarıq işıqları. Bu dalni bilijni. Aha gəldi usta. Mən biraz məlumat verdim, necə almışsan, nə tər almışsan, yəni dərd almışsan da, şey eləməmişsən. İndi danış görək nə işlər görüləcək bu mopeddə. Bu deməli karobkası sıfırdan yığılacaqdır. Karobkasının içərisində su gedibdir. Bir də ki yağsız sürülübdür. Karobkanın yağı 4000-dən bir dəyişilməlidir. Amma ki heç dəyişilməyibdir. Sonra motorun bütün prokladkalarından yağ bıraxır. Motora deyəsən keçən ay olardı 1 litrə yaxın 850 qram yağ dökülüb. İndi isə heç yarım litr yağ çıxmadı içərisindən. Yaxsız Porsche-ni işləsən, bəxtli gətirərdi ki, motor stuk ola bilərdi. Yüngülay cızıqlar əmələ gəlir, amma onu polirovka ilə şirkov qeyilib düzəldəcək. Bütün patemniklər dəyişilməlidir içərisində karobkada. Karobkası variator karobkadır bunda. Bilənlər bilir ki, variator karobka həddindən artıq kaprizli karobkalardır. Yəni, sürətlər qutusu. Bu isə iki pilləli sürətlər qutusudur. Yəni, bunun nazı ilə oynamaq lazımdır. Düzəlsin, yollara çıxırıq. Düzələn kimi havanı nəzərə alırıq. Yəni, iki gün qabağı fikirləşirik, sırıq yola. Nəsə, gedirik mopedə reysin falan almağa. Görək mopedi xoddiyə bildik. Mopedin xoddiyandan sonra bir ölkə turu, kiçik qismdə bir ölkə turu, çadırı-madırı gəlbə bilər. Burada karobka da var. Karobka reduktur da, arxatı. Yox, yəni karobka hissənin də var. Karobka.